Uruguay Şərq Respublikasının Uruguay radiosunda da Azərbaycanda keçirilmiş növbədən kənar prezident seçkiləri ilə əlaqədar geniş məlumat verilib. Səs vermədə əhalinin fəallığı və yüksək səs çoxluğu ilə İlham Əliyevin qalib gəldiyi bildirilib. Uzun müddət Ermənistan tərəfindən işğal altında saxlanılmış Azərbaycan ərazilərinin minalarla çirkləndirildiyi, lakin mina xəritələrinin bugünə dək təqdim edilmədiyi də diqqətə çatdırılıb. Eyni zamanda həmin ərazilərdə bütün tikililərin Ermənistan tərəfindən yerlə yeksan edildiyi vurğulanıb. Zəngin multikultural dəyərlərə, mədəni irsə və milli mətbəxə malik Azərbaycanın bu il dünyanın ən mötəbər tədbirlərdən biri olan COP29-a ev sahibliyi edəcəyi barədə də məlumatlar verilib.